Prokurorluq və polis əməkdaşları tərəfindən həyata keçirilən istintak hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində Bakıda qeyri-aşkar şəraitdə törədilən qətl hadisəsinin üstü isti izlərlə açılıb. Mühafizəçini öldürüb mağazadan pul oğurlayanlar saxlanılıb. İyunun 1-də səhər saat 6 radələrində paytaxt sakini Hüseyn Əhmədovun Sabunçu rayonu Kürdəxanı qəsəbəsi ərazisində yerləşən işlədiyi mağazanın ambarında üzərində zorakılıq əlamətləri olan meyit aşkar edilib. Məlum olub ki, mağazanın seyfindən küllü miqdarda pul vəsaiti oğurlanıb. Baş Cinayət Axtarış İdarəsi, Bakı Şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsi, Sabunçu rayon Polis İdarəsi və 15-ci polis bölməsi əməkdaşları tərəfindən bu cinayət əməlini törətməkdə şübhəli bilinən Tərtər rayon sakini Fuad Yusifli və Kürdəmir rayon sakini Sadiq Cəlalov saxlanılıb. Nəzarətçi ilə üz-üzə gəldik. Sonra qışqırdı qapıya doğru qaçmağa başladı. Sadiq tutdu dayını, başladı ki, bəs sakin dur. Başladım əllərini bağlamağa, gördüm bağlaya bilmirəm. Yəni müqavimət göstərir, qolları falan tərpənir. Aqsaqqala sakit durmağı bildirərək, aqsaqqala sakit dur deyərək bir iki dənə yumruqla baş nahiyəsinə vurdu. Əl və ayaqlarını nə ilə bağladı? Yapışqan iletindən bağladıq. Sonra gördük ki, yəni ağzı açılır, nəsə deyir ki, eləməyin falan. Bir də bu boyda da haradasa yapışqan iletini kəsib, ağız hissəsinə yapışdırdıq. Sonra mən burada durdum, dostum Fuad da getdi içəri. Bir müddət sonra diviya gətirdi, sonra dostum Fuad mantrovkanı salaraq qapını cəhdədən açdı. Seyfin səhsini işitdim ki, seyfi atıb yerə. Sürüyə-sürüyə gətmişdi marşetin ortasından kimi. Sonra pulları götürdü, çıxdı. Onlardan hadisə zamanı mağazadan əldə etdikləri 51.292 manat, həmçinin mühafizə kameraları üçün quraşdırılan cihazlar maddi sübut kimi götürülüb. Hər ikisi iş üzrə təqsirləndirilən şəxs qismində cəlb edilərək, barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hadisənin təfərrüatlarının tam, hər tərəfli araşdırılması istiqamətində zəruri istintak və əməliyyat axtarış tədbirləri davam etdirilir.